metalda, bunu metalın fəhlələriyik hamımız. Hamımızın kollektiv söhbətdə haqlarımız, hüquqlarımız pozulur. Bu qurumlar, bu işlərin hansı qurumlar, prezident, Mehriban xanıma, hoş gəldik, bu işlə məşğul olsunlar. Kanalımıza müraciət edən Unimetal MMC-nin bir qrup işçiləri bildirirlər ki, onları idarə rəhbərliyi qanunsuz yerə işdən uzaqlaşdırıb. Onlar qeyd edir ki, rəhbərlik ərizənizə yazın çıxın, ya da ki, müqavilə müddətiniz bitənə qədər evdə oturun, deyir. Bundan sonra vətəndaşlar məsələ ilə bağlı Dövlət Əmək Müfəttişliyinə müraciət ediblər. Oradan isə məsələyə baxılacaq deyilsə də, indiyədək heç bir nəticənin olmadığını bildirirlər. Şikayətçilər kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edirlər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Biz Unimetalda, Unimetalın fəhlələri hamımız, hamımızın kollektiv söhbətdə haqlarımız, hüquqlarımız pozulur. Bu qurumlar, bu işlərin hansı qurumlar, prezident, Mehriban xanıma, hoş gəldik, bu işlə məşğul olsunlar, maraqlansınlar. 6 saatin yerinə qol çəkdirib 12 saat işlədirlər, pulumuzu verirlər, keçirdirlər, incidirlər. Dövləti və dövlətin qanunlarını qəbul etmirlər. Gedin kimə şikayət edirsiniz, eləyin. Prinsipi ilə bizə hamımızı çıxartıb atıblar, içəri də buraxın. Gəlmiş işə bizə deyirlər ki, ya könlüsə və ərzə yazın, işdən çıxın. Bizim müqaviləmiz sona çatmıyor. Ya da ki, deyir, gel oturun evdə müqavir, sana kimi işe çıkmıyor. Mən ne eləməm, mən balama nə tərkör yapamıyorum, mən balama nə başlamıyorum, mən kar oturum, mən kuram. Mən mükürlük gel otur evdə, sən kimi yazıcı müqavir çıkmıyorum, mən sən çıkardım. Mən müqavir bitmemiş bizim işdən çıkardım, təsmiyatımızı ödüm. Bizə bu gün nəzən vurublar, nəmək tətlişimizdən. Biz öz işimizlə əlaqədə olaraq, bizim qanunlarımız, bizim haqlarımız pozulduğu üçün bizi bugün zəmir tutarlar, burada biz burada şahit eləmişik. Biz de bugün gəlmişik 10 nəfər şəxs, lazım olan sənədlər təqdim eləmişik. İnşallah ki, şahidimizə baxarlar Allahın izni ilə, Allahın köməyi ilə. Lazım olan sənədləri təqdim edəcəklər bizə, sonra özlər, həm bizim şahidin bilədiyimiz zavoda özlər əməkdaşlar göndərəcəklər. Bizim şahidimiz Unimetal MMC. Harada yerləşir? Sumqayı şəhərində yerləşir. Həmin zavodun işçiləri yedir, bizim haqlarımız yəni konkret olaraq pozulmuşdu, ona görə biz şikayət eləmişdik əmək müfəttişliyinə. Bugün çağırmışlar bizi, ona görə bura yığılmışıq biz. İnşallah ki, şikayətimizə baxarlar Allahın köməyi ilə.